İkinci Respublika Çempionatımızın bugünkü meydanı paytaxt təmsilçilərinindir. Maraqlarım kitab oxumaq, musiqiyə qulaq asmaq və intellektual verilişləri izləməkdir. Bu intellektual verilişlərin arasında sizin də verilişiniz var təbii ki. Əlbəttə ki, bir abituriyentin maraqları kitablardır hələ ki. Amma boş vaxtım qalarsa, vaxtımı səmərəli istifadə edərək testlər tərtib etməyi və yaxud da qələm təcrübəmdən istifadə edib bəzi şeirlər yazmağı xoşlayıram. Öyrəndiyim bir şey var ki, sadəcə dərs keçdiyimiz dərsləri oxumaqla biz savadlı bir insan olmuruq. Bizi həyata hazırlayan əsas müəllimlər kitablardır. Bütün gənclərimizə uğurlar arzulayırıq və tövsiyə edirik ki, çalışqan və əzəmkar olsunlar. Ən əsası isə Azərbaycanı tanısınlar və tanıtsınlar.